29 yanvar 2021-ci il tarixində saat 11 radələrində partlamamış silah sursatının axtarışı ilə bağlı Ağdam rayonuna yezamollanan Azərbaycan Respublikası mina təmizləmə agentliyinin bölmə rəhbəri 1983-cü il təvəllüdlü Mirzeyev Elməddin Tofiqoğlu minaə düşməsi nəticəsində sol ayağının topuqdan aşağı ətrafının travmatik amputasiyası, xəsarəti və çoxsaylı qälpə yaralar alıb Hal-hazırda Mirzayev Elmətin Tofiqovla Ağdam rayon mərkəzi xəstəxanasına çatdırılaraq dərhal cərrah el əməliyyatına alınmış vəziyyəti stabil ağırdır. Bir daha bildiririk ki, qeyd olunan ərazilər işğaldan azad olunmuş torpaqlardır və təhlükəsizlik səbəbindən həmin ərazilərə xüsusi icazə olmadan vətəndaşların girişi qəti qadağandır. Mina təmizləmə agentliyindən riayala verilən məlumata görə 27 sentyabr tarixindən indiyədək mülki əhali arasında mina hadisəsi zamanı 6 nəfər həlak olub, 7 nəfər yaralanıb. Xəsarət alan şəxslərdən 4 nəfər agentliyin əməkdaşıdır.